Səhifəmə yeni qoşulanlar və xüsusilə ingilis dilini səlis şəkildə danışıb və dinləyib başa düşmək istəyənlər bu videonu diqqətlə dinləsinlər. Yoldaşlar, əminəm ki İllərdir çəyi fərqli-fərqli dil mərkəzlərinə müraciətlər eləmisiniz. Bəlkə də əksəriyyətiniz artıq 3, 5, 8 kurs dəyişmisiniz, amma hələ də istədiyiniz və ya hətta ki arzuladığınız şəkildə ingilis dilində danışa bilmirsiniz. Bəlkə də mənim bu giriş hissədə dediyim bu cümlələr sizə şablon səslənə bilər. Amma əmin olun ki yoldaşlar, bu gün danışacağım videoda mən sizə elə sadə bir texnika verəcəm ki, onu tətbiq etsəniz dil öyrənilməsində çox rahatlıqla, çox asanlıqla, amma çox tezliklə yox, ingilis dilini öyrənib onu rahat həyatınızda istifadə edə biləcəksiniz. Baxın yoldaşlar, biz bilirik ki, təhsil sistemində uzun illərdir ki, ənənəvi metod üstünlük təşkil edir. Yəni dil öyrənilməsinə bir fən kimi baxılır. Dil öyrənilməsi bir part arxasında, bir müəllim tərəfindən lövhədə qrammatikanın yazıb izah edilməsi şəkildə, sözləri ingilis dilindən Azərbaycan dilinə tərcümə edilərək və çoxlu-çoxlu oxuyub tərcümə itməklə öyrədilməyə çalışır. Mən başa düşə bilərəm. Siz deyə bilərsiniz ki, bəs bunun başqa necə yolu olmalıdır? Birinci gəlin baxaq nəticələrə. Baxmayaraq ki, siz bu günlər 3000, 5000 ingilis dilində, Azərbaycan dilində qarşılaşdır sözlər əzbərləmişsiniz. Onları bilirsiniz. Oxuyanda gözəl şəkildə onlar tərcümə edirsiniz. Amma əlbəttə ki, sizin probleminiz onsuz da burada deyil. Hər birimizin problemi ingilis dilində bir ingلیسی dinləyib başa düşməmək və həmçində onlarla rahat ünsiyyətə girə bilməməkdir. Həmin problemləri bir zamanlar mən özüm də yaşamışam. Baxmayaraq ki, beynəlxalq imtahanlardan IELTS, TOEFL kimi bu gün məşhur olan beynəlxalq imtahanlardan yüksək bal almışam, həmçinin də özüm 5 il ingilis dilində tədris edən universitetdə təhsil almışam, amma günlərin bir günü mən İngiltərə gedəndə və orada təhsilə başlayaanda baxdım ki, bu qədər imtahanlar, bu qədər ingilis dili adına çeşdiyim dərslərin orada mənə demək olar ki, heç bir faydası olmadı. Mən yenə də öyrənmə dinləyib başa düşməkdən. Nəyə görə yoldaşlar? Çünki bizim bu günləri başa düşdüyümüz real ingilis dili ilə kitablarda öyrəndiyimiz ingilis dili bir-birindən tamamilə fərqlidir. 1970-ci illərdə o dövr üçün sadəcə Amerika universitetlərindən birində dil departamentinin rəhbəri işləmiş doktor Steven Krashen 70-ci ildə özünə belə bir sual verir. Nəyə görə Amerika universitetlərinə gələn xarici tələbələr 1 il, 2 il ingilis dili öyrənilməsi barədə kurslara qatılsalar da, amma ilin sonu da nəticələr ürəyə çağılmur McCrashin bu sualla yola çıxır ki, görəsən hər bir insan öz ana dilini nə şəkildə öyrənir ki, cəmi 5-6 yaşa çatanda səlis şəkildə danışır və dinlədiyi hər şeyi başa düşür. McCrash başlayır araşdırmasına, uzun illər, təxminən 6-7 il ərzində vacib uşaqlar üzərində aparılan təcrübələr göstərir ki, 6 yaşa çatmış bir uşaq, baxmayaraq ki, məktəbə getmir, avtomatik olaraq demək ki, hərf tanımır, oxuya bilmir, yaza bilmir, amma bir bacarığı çox yaxşı bilir. O da bacarığın adı danışmaqdır. Bəs necə olur? Bu insanlar oxumursa, yaza bilmirsə, hərf belə tanımır Necə danışırlar? Burda əslində cavab çox sadədir. Çünki onlar dinləmə ediblər. Yəni yoldaşlar, siz əgər bu günləri ingilis dilində sərbəst şəkildə danışmaq istəyirsinizsə, çoxlu çoxlu dinləmə eləməlisiniz. Bu mərhələdə sizin nə oxumaq, nə də tək istəməyə çalışmaq sizinkömənizə çatmayacaq. Mən demirəm ki, oxumayın, lakin oxuyaraq ingilis cənizin danışıq bacarığınızın inkişafını çox da gözləməyin yoldaşlar. Çünki oxumaq yazmaq üçün yaxşıdır. Danışmaq üçün isə siz dinləməlisiniz. Və bunu da nəticəsində Doktor Steven Krashen input output nəzəriyyəsini və ya hipotezinə önə çıxarır. Orda düstur budur ki, yəni input dediyimiz məlumatın beyinə daxil olması və output məlumatın beyindən çıxarılması məlumat beyin iki şəkildə daxil olur, oxuyaraq və dinləyərək, iki şəkildə isə bizdən xaric edilir, danışaraq və yazaraq. Və Krashen dedi ki, əgər bu tərəfin yəni, output hissədə sən yaxşı danışmaq istəyirsənsə, input isə də çoxlu dinləmə eləməlisən. Output isə də yaxşı yazmaq istəyirsənsə, input isə də isə çoxlu oxumalısan. Salam yoldaşlar, sizin artıq bundan başqa hər hansısa bir dərsə, kitablara, bahalı müəllim kursa və sərə ehtiyacınız yoxdur. Mən kursa getməyin demirəm. Bunu daima altını çizərə vurğulamışam ki, əgər siz bu günlərdə hər hansısa beynəlxalq imtahana hazırlaşırsınızsa, bəli, burada müəllim köməyə bir növ qaçılmazdır. Onlar sizə bu mərhələdə kömək ola biləcəklər. Amma dostlar, Hər hansı bir beynəlxalq imtahanlardan, məsəl üçün IELTS-dan 7 almaq hələ o demək deyil ki, siz bu günləri Netflix kimi kino saytlarında ingilis dilində kinoya baxıb rahat başa düşəcəksiniz və ya da ki İngiltərədə olarkən və hətta başqa bir ingilis dilli ölkədə bir yerli dil daşıçı ilə rahat danışıb ünsiyyətə girə biləcəksiniz. Bu anlama gəlmir. Bunun üçün dediyim kimi, siz ingilis dilini kitablardan yox, elə ingislərin özündən öyrənə bilərsiniz. Ümid edirəm ki, faydalı oldu. Hər birinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.